Herkəsə salam, Gün TV kanalına hoş geldiniz. Aparıcı Çinara Əliyeva həyat yoldaşı ilə yeni paylaşım edib. Sözü gedən video görüntünü təqdim edirik. Buyurun, izləyin. Kanalıma abunə olmağı, videomuzu like etməyi unutmayın. Papağa bak, papağa bak. Bilirəm ki, hamını yaxşıca görə bilim. Kostümüm da ora aiddi, Mirnaya. Bir güzel kolleksiyalar gətirib ki, çox-çox qəşəngdir də. Yəni, mütləq baxın. Həftə sonumuz. Necə mən şanslıyam? Çox şanslıyam. Niyə bilmirəm. Həftə sonu mahnıları mənə öldürür. Həftə sonları Ruslan, Məhdiki, sən dincəl. Sən istirahat elə və bu günləri bağda qonaqlarımız var. Nə hazırlayacaqsın? Sən yeməklərindən hamı danışır. Balıq alalım. Aparam səni balığa. Balıq. Nədə bişirəcəyik? Tavada yoxsa? Yox, çıxırıq mangalda. Mangala bax, mangala bax. Yaxşısız. Can cun cin gong gong.